Nəhayət yay tətili başa vurdu. Gözəl, yaxşı istirahətdən sonra, yay tətilindən sonra yenidən doğma məktəbin qoynuna, həyətinə toplaşmışıq. Bu çox bir əziz, fərd üçün, kəs üçün demək olar ki, tarixi bir gündür, yanda qalan bir gündür, ilk dərs günüdür. 15 sentyabr, siz bilirsiniz ki, tüm Respublikanın, ölkəmizin hər bir kəndində, hər bir ucqar lap kəndində belə bugün bu tədbir keçirilir, bu bayraq sahibdir. Hər birimizin bugün mənəvi borcumuzdur ki, bizim azadlığımız uğrunda torpaqlarımızın bütövlüyü, suverenliyi, dövlətimizin, dövlətçiliyimizin daha da möhkəmlənməsi üçün canlarından keçmişlər. Bir daha onları Allah rəhmət eləsin, onların qəbri nurla dolsun, yerləri vermişdə olsun. Bütün amal, bilik, öyrənməklə yanaşı, əldə etməklə, qazanmaqla yanaşı, vətənpərvər bir şəxsiyyət kimi, insan kimi formalaşmaq. Bu, bugün ümumi təhsil məktəblərinin qarşısında dövlətimizin, qanunlarımızın, təhsil haqqında qanunlarımızın hər bir bəndində, hər bir maddəsində vətənpərvərlik, vətəni sevmək, vətənə bağlı olmaq, doğulduğun elə o... Deyək ki, hələ siz az yaşlısınız, bir neçə ildən sonra siz də artıq şəxsiyyət kimi formalaşacaqsınız. Vətənə, elə, obya, ailəyə dəyərli bir övlad kimi yetişəcəyinizə biz heç bir əziyyətlər, bütün zəhmətlər buna xidmət edəcək və bundan sonra da biz həmişə bunu diqqət vərkəzində saxlamışıq və önəmlidir. Elm, bilik isə ondan sonra gəlir. Mən öyünlərdə, biz artıq 28-ci avqustdan işə qayıtmışıq. Bir gündə olsun birimiz burada, yəni burada olmuşuq hər gün. Hər gündə işimizi planlaşdırırıq, işimizi müzakirə eləyirik, təhlil eləyirik. Keçən dərs ilində valideynlər deyilsin, tam olayın əmin olsunlar ki, onlar öz əziz, o ürək parası deyirlər, ciyər parası deyirlər, o övladlarını bizə əmanət gətirir. Bizə əmanət edildi.